Buradan kanata mindik. İndi kanatla şəhərə düşürük. Kanattan şəhər mənzərəsi çox möhtəşəmdir. Kanatın qiyməti bir nəfər üçün 5 lar idi. Hardasa bizim pulla deyim də 5 lari 3 manat. Buradan həm Kür çayı görükür, həm şəhər ayaqlarımızın altındadır, həm Sülh körpüsünü görürük. Burada həm xalçaya bənzər, Bakıda olan saray xalça muzeyinə bənzəyən bir yer var. Həm bura Old Town'u görə bilərsiniz, həm burada Narikala qalası. Hər şey yani çox şəhər ayaqlarınızın altındadır. Why do you afraid? No. Open the clouds, it is very beautiful. No, please. It's still far? Why? It's still far? Yeah, it are finish. Ha, Boran'ın restoranı. Burada da var imiş. Çok ihtimal ki Azerbaycanlılar. Şehir meydanı. Burası Gürcistan'ın merkezi meydanı hesab olunur. Şotar Ustavey meydanı. Bu Gürcülerin Targovsu sayılır bura. Şimdi Sülh Körpüsü'ne gidecek. Open the eye. Bəzən ingilizce danışmalı olurum, üzülü say. Çünkü Filipinli olan xanım ingilizce bilir. I really don't like this. Şimdi buradan gelecek Sülh Körpüsü'ne. Bura artık onların şehir merkezidir. Burada çok, belə deyim də, siz bir bölgəyə gəlməklə cəmi təxminən 6 manata, 7 manata bütün şehri gəzə bilərsiniz. Bir şərtdən bəzi yerlər var burada, orada çox şəkil çəkdimin aldanarsınız. Xüsusilə də orada papuqay və tovuz quşu görsəniz, onun qətiyyən yaxınlaşmayı, çox baha qiymətli şəkil çəkdilər orada. Mən aldandım ilk defa olduğu için. Bilmirdim. Ona göre de siz çalışın, gitmeyin ora. Böyle yaşıllıklar var her tarafta. Və bu da məşhur Sülh Körpüsü. Düşərdən tikilib. Demək olar ki, Gürcülərin ən çox sevdiyi yerdir bura. Burada sizi şəhər gəlincisə aparmaq istəyən insanlar olacaqlar. Bunlar belə əllərində vərəqlərlə gəzirlər. Sizi şəhər gəzdirmək üçün qayıq gəlincisindən. Orada gedə bilərsiniz. Çox da bahalı bir şey deyil. Baxın, belə papuqay və meymunlara asla yaxınlaşmayın. Qiymətləri dəhşət bahadır. Sülh Körpüsü. Sülh Körpüsünün demək olar ki, yarı faiz şişədən, yarı faiz dəmirdən ibarətdir. Yerlər də daş kimi bir materialdır, amma tam daş deyil, dəmirdir sanki. Və bu da Kür çayı. It is Kür River. This river go to Azerbaijan.
İstanbul'a. Kütüphane muhteşem görüntüsü. Həm Kürçay, həm şəhər. Burada möhtəşəm yol ki. Belə qayıqlarla gedə bilərsiniz. 1000 nəfər 60 lir idi. Bizim pulla hardasa baha çıxır. Təxminən 1 lir 60 qəpikdirsə 60 lirə 36 manata yaxın. Belə çox bahadır. Məsləhət görmərəm gedəsiz belə şeylərə. Yəni belə də qayıqsız da gəzmək olur bura. Yəni nə ehtiyac var o qədər pul verib. Ondan sonra daha sərfəli şeylərə həsr edeyim. Məsələn, burada suvenirlər alın. Buranın suvenirləri gözəl olur. Yeməklər ucuzdur, yeməklərindən dadın. Yəni, baxanda özlərinə görə deyirlər, bahadır. Yücülər deyirlər ki, burada bahadır qiymətlər. Amma bizlə müqayisə edəyəndə çox ucuzdur, heçsə baha deyil. Gürcüstanda belə kazinolar çoxdur. Tbilisi'də yox, amma Batumi'də hər addım başında demək olar ki, kazino görə bilərsiniz. Hər addım başında. Ana qadın heykəli. Orada var. Görüşür burada. O ana qadın heykəlinin arxa hissəsi botanika bağıdır, narikaladır, kür çayı. Təxminən, deyim də sizə, 3 sahada 2 saat yarıma bütün şəhəri gəzə bilərsiniz. 6 manata, təxminən 6 manata, 5 manata, hər qiymətə gəzə bilərsiniz.